كل عام وأنتم بخير بمناسبة اقتراب حلول عيد الأضحى المبارك، أعاده الله عليكم باليمن والبركات. من هنا من فلسطين قطاع غزة أتوجه إلى دولة أذربيجان وإلى الشعب الأذربيجاني الشقيق، الشعب الذي لم يتركنا في المحنة. أتوجه لكم بالمساعدة والمساهمة والتبرع من أجل شراء الأضاحي في عيد الأضحى المبارك لأطفال وأسر غزة المحاصرين. بارك الله فيكم وجزاكم الله كل خير. Esselamu Aleyküm və Rahmetullah, əziz müsəlmanlar. Gördüyünüz video Fələstində çəkilmişdir. Videoda danışan qardaş hər birinizi salamlayır. İndiyənə qədər edilən yardımlardan dolayı Azərbaycan xalqına təşəkkür edir və qarşıdan gələn Qurban Bayramını təbrikləyir. Və həmçinin bu müqəddəs Qurban Bayramı ilə əlaqədar oradakı yetimlərin, məzlumların da bir parça ət yeməsi üçün yenidən Azərbaycan xalqından yardım istəyir. Gəlin dəstəyimizi bu bayramda da Fələstin xalqından, oradakı məzlumlardan əsirgəməyək. Onu da qeyd edim ki, Fələstində qurban kəsmək üçün diri heyvan olmadığından dolayı maddi yardım olaraq yardım ediləcək və həmən maddi yardımla baha da olsa ət alınıb oradakı ehtiyac sahibi ailələrə paylanacaqdır. Yardım etmək istəyənlər aşağıdakı kart hesabına sədəqələrini göndərə bilərlər. Allah malınıza, mülkünüzə bərəkət versin. Vəlhamdülillahi Rabbil alemin.